Xəbər verdiyimiz kimi nağara ifaçısı Gülağa Quliyev bugün vəfat edib. Primetime.az xəbər verir ki, musiqiçi Buzovna qəbristanlığında dəfn olunub. Onun dəfn mərasimində çox sayda insan iştirak edib. Həmin görüntülər sosial şəbəkədə yayılıb. Qeyd edək ki, Gülağa Quliyev 63 yaşında ürək damar çatışmazlığından dünyasını dəyişib. Son xəbərləri Prime Time-ın YouTube kanalında izləyən, xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.